Bir günlük getmişsən, evim boş qalıb. Sən mənim evimin dolu yanısan. Bu duzsuz, mənasız, bu boş həyatın sən dolu tərəfi, həyəcanısan. Sənsiz yandırmadım işıqları da. Sənsiz nə mənası, nə marağı var. Sənsiz bir ev deyil, bir otaq deyil. Sən varsan, dünyamın çılçırağı var. Biraz ərköşün, uşaq kimisən. Sevdim yerli yersiz, nazını sevdim. Mən bir də sevmərəm, dediyim vaxt da dünyanın ən şirin oğlanını sevdim.